O mərkəzi çevrədə AB CD-yə paraleldir. AN-B qövs 64 dərəcədir. Bucaq AYD-ni tapın. AYD. Deməli, bu bucağa biz bir dənə alfa desək, onda qarşı tərəf 2 alfa olar. Burada paralellik olduğu üçün, yəni bu qövslər, BC qövsü ilə AD qövsü də bir-birinə bərabər olacaq. Yəni burada 2 alfadır. Həmçinin CD diametri olduğu üçün CD-nin çevrədən ayırdığı qövs 180 dərəcədir. Deməli, ümumilikdə bu 3 dənə bucağın cəmi 180 dərəcə verməlidir. Yəni 64 dərəcə üstə gəlsin. 2 alfa üstə gəl 2 alfa bərabərdir 180 dərəcə. Deməli, 4 alfa bərabərdir 180 çıxılsın 64. Hər tərəf 4-ə bölsək, alfa bərabərdir 45 çıxılsın 16. Alfa bərabərdir 29 dərəcə. Alfanı 29 aldıq. Deməli, A7 bucağında alfa ilə işarə etmişdik. Deməli, A7-də də 29 dərəcə olar.